Salam, mən Masallı Bioloji Təbabət Klinikasında həkim Zümrüd Əliyeva, ümumi cərrahiyyə üzrə uzman həkiməm, cərraham. Bugün sizə babasil xəstəliyi haqqında məlumat verəcəyim. Onların yaranma səbəbləri, müayinəsi və müalicə üsulları haqqında məlumatlandıracağım. Babasil xəstəliyi, hemoroid xəstəliyi də deyirik buna tibbi dildə, düz bağırsağın son qismi, yəni anal bölgədə olan şişliklər, qanamalar və ağrı ilə ortaya çıxan xəstəlikdir. Babasil nədir? Əvvəlcə bundan bəhs etmək istəyirəm. Babasil, hemoroid dediyimiz yapılar, oluşumlar, bunlar bütün insanlarda olan və bir funksiyası olan orqanlardır. Damar yastıqçıqlarıdır. İçərisində qan dolaşan bir orqandır. Anal bölgədə 3 ədəd yerləşir və bunların funksiyasının pozulması nəticəsində içərisində qanın daha çox yığılmasına bağlı, qan dövranının pozulmasına bağlı bu yastıqçıqların boyutunun böyüməsi və çölə doğru çıxmasına bağlı yaranan xəstəliyə babasil və yaxud da hemoroid xəstəliyi deyirik. Bu zaman xəstələrdə oluşan əlamətlər anal bölgədə ağrılar, şişliklər, qanamalar, bunlar babasil xəstəliyinin ən çox görülən əlamətləridir. Bundan başqa anal bölgədə olan qaşıntılar da bu xəstəliyin bir əlaməti ola bilər. Yaranma səbəbləri müxtəlif səbəbləri vardır və ən çox görülən səbəblər qarın içi təzyiqi artıran əlamətlər, xəstəliklər bu xəstəliyin səbəbi ola bilər. Ən birincisi qəbizlik. Uzun müddət qəbiz olan şəxslərdə sonradan qarın içi təzyiqin artmasına bağlı anal bölgədə bu babasillər, hemoroidlər əmələ gələ bilər. Bundan başqa ağır iş görən şəxslər, qadınlarda özəlliklə hamiləlik dövründə, hamiləliyin sonlarına yaxın və ya normal doğum prosesində bu xəstəlik yaranıb, daha sonradan da ara-ara təkrarlaya bilər və bu insan həmin şəxslər üçün narahatçılığa səbəb ola bilər. Bunların heç biri olmayan şəxslərdə belə bu xəstəlik yarana bilər və bunun səbəbi bilinmir. Bu insanın öz orqanizmasının bir nəticəsi olaraq yaranmış ola bilər. Babasil xəstəliyinin müayinəsi, bunun üçün özəl bir müayinə aparatlarına və ya texnologiyaya ehtiyac yoxdur. Bunu biz əllə və gözlə müayinə ilə, yəni görərək, əlimizlə toxunaraq bu xəstəliyin diaqnozunu qoyuruq. Bəzi xəstələrdə, əgər diaqnozdan şübhəli olduğumuz zamanlarda qanama səbəbinin başqa bir yerdən olma ehtimalını göz ardı etməmək üçün bu xəstələrdən bəzən kolonoskopiya da istəyə bilir. Yəni, qalın bağırsağın, yoğun bağırsağın işıqlı boru ilə tamamının incələnməsi dediyimiz kolonoskopiyanı istəyə bilirik. Bunu da dedim ki, məqsədi, amacı, əgər qanama bizi, yəni xəstədə olan qanama şikayətinin bu hemoroiddən olduğunu düşünmürüksə, o zaman kolonoskopiya istəyirik. Kolonoskopiya da başqa bir qanama odağı saptanmırsa, o zaman bunun qanamanın, bəli, hemoroiddən olduğunu deyib onun müalicəsinə başlayırıq. Hemoroidin xəstəliyinin, hemoroid babasil xəstəliyinin dərəcələndirməsi vardır. 4 dərəcədə bunu müəyyən edirik müayinəmizdə. 1-ci, 2-ci, 3-cü, 4-cü dərəcə deyirik. Və bu dərəcələndirməyə görə biz bu xəstəlik üçün müalicə planı müəyyən edirik. 1-ci, 2-ci dərəcə hemoroid xəstəliyi üçün dərman müalicəsi ilə onları sağaltmaq və rahatlatmaq mümkünkən, 3-cü, 4-cü dərəcə hemoroid xəstələrində dərman müalicəsindən keçici sürə effekt alırlar. Daha sonrasında bu xəstəliyin təkrarlama ehtimalı yüksək olduğu üçün biz bu xəstələrə əməliyyat önəririk. Əməliyyatlarımız bu xəstəxanada ən müasir texnologiyalı bu əməliyyatları icra edə bilirik. Kiçik babasil xəstəliklərində lazerlə əməliyyat, daha böyük olduğu zaman lazerlə bərabər açıq ən yeni müasir üsulla qəbul olunmuş açıq əməliyyatları icra edirik. Xəstələr əməliyyatdan sonra bir gün xəstəxanada qalır, əməliyyatlarımız ağrısız bir şəkildə həyata keçirilir. Ya ümumi anesteziya ya da beldən uyuşdurularaq bu əməliyyatlar icra edilir.
Xəstələr xəstəxanada bir gün qalır, bir gün sonrasında xəstələri evinə yolluyuruq. Xəstələr evə genelliklə bu əməliyyatdan sonra rahat bir şəkildə, hər hangi ağrı olmadan gedirlər və bu şəkildə də müalicələri tamamlanmış olur. Babasil əməliyyatı olan şəxslərə əməliyyat sonrası qısa süreliyinə, yəni bir həftə və yaxud da bir ay müddətinə, bu da xəstəyə görə və əməliyyatın şəklinə görə, əməliyyatın boyuna görə dəyişir. Bəzi tövsiyələrdə bulunuruq. Bunlar özəlliklə qəbizli olan xəstələri mütləq qəbizliklərinin aradan qaldırmaq üçün onlara dərman müalicəsi veririk. Onları bir müddət qəbul edirlər və yaxud da bunu bir neçə müddət davam etdiririk. Onlar bizim takibimizdə, bizim kontrolümüzdə olurlar uzunca müddət və qəbizlik ən önəmli faktordur. Yəni qəbizliklə yaranmış hemoroid xəstələrində əməliyyat sonrası qəbizliyin təkrarlanmaması üçün onları da müalicə içərisinə daxil edirik. Yemək-içmə prosesində qəbizliyin ən önəmli səbəblərindən biri gün ərzində az su içmək. Yəni sağlam insanlar, normal insanlar gün ərzində yemək, çay və qida ilə qəbul edilən su xaricində 2 litrə saf su içməlidirlər və bu su ilə bərabər qəbizlikləri bir miqdar rahatlayan, böyük bir miqdarda qəbizlik problemi çözülmüş olur. Ən önəmli tövsiyəmiz bunlardır. Bundan başqa qəbizliyi, yəni qəbizliyə yönəlik qəbizliyi çözmək üçün olan lifli bəslənmələr, yəni bunlar meyvə, tərəvəz ağırlıqlı yemək yemək, bunlar qəbizliyi azaldan faktorlardır. Və açıq əməliyyat olan şəxslərdə anal bölgədə yara olacağı üçün o yaranın şiddətli ağrısını yaşamamaqları adına onlara acı, baharatlı, yəni acı, turşu məhsullarını bir müddət yeməməyi tövsiyə edirik. Mən özəlliklə cəmiyyətimizdə xanımların bu hamiləlik və doğuşla bərabər bu problem artan bir problemdir. Dediyim kimi, hamiləlik dövründə və doğuş keçirmiş, doğum keçirmiş qadınların 80%-ində bu problem o dövrdə yaranır. Və bəzi qadınlarda da bu hamiləlik və doğuş dövrünü keçirdikdən sonra belə bu şikayətləri, bu xəstəliyi onlarda uzunca müddət qala bilir və cəmiyyətimizdə xanımlar özəlliklə utandıqları üçün kişi cərrahlara və yaxud da həkimə müraciət etməkdən çəkinirlər və bu problemi özlərində saxlayıb o problemlə uzun müddət yaşamağa məhkum olurlar. Bu həmin xanımların öz sosial çevrələrini və yaxud da iş şərait, iş vəziyyətlərini, həyat keyfiyyətlərinin düşməsinə səbəb olur. Mən xanımlarımıza, analarımıza səslənirəm. Bu problemləri olan xanımlarımız bu problemi özlərində saxlamasınlar, həkimlərə müraciət etsinlər, qadın cərrahlarımız var, onlara müraciət etsinlər və bu problemin dərman və yaxud da əməliyyatla çözümü var. Onların həyat keyfiyyətlərini yüksəltmə adına onlara hər cür yardım etməyə hazırıq.